Azın Xura kəndindəyik və bu kənd sakinləridir. Deməli bu kəndin çox qəribə bir problemi var. Niyə qəribə? Çünki bu torpaqlar paylanılıb. Baxın burada 15 nəfərdən çox adamın yeri var və o meşənin massivinin arxası da yenə bu cəmaatın torpaqlarıdır. Ancaq bu adamların bu boyda torpağın qabağında yerləri getməyə yolları yoxdur. Yəni bu adamlar elə bil ki o başdakı insan öz yerinə getsin deyənə yol qoymayıblar. Yolsuz filansız cəmaata torpaq paylayıblar və problem də artıq böyüyür. Buyurun, nə deyim, dərdimizi danışın. 16-cı ildən bu yana, yəni ki bu iş üzrəyəm mən. Məhkəmədir. Bütün Xaçmaz rayonu hər bölgəsinə, yəni ki olan qədər qurumlara şikayət etmişəm ki mənim yolumu xahiş edirəm ki verin, bərpa eləyin. Bugünkü günə qədər yəni ki mümkün deyil. Göz qabağındadır. Görürsünüz, bağım o. Yəni ki otlaq sahəmdir. Arası yığıram otumu. Bu qədər taxıl biçiləndən sonra yəni ki kiməsə xahiş edirəm ki arası bir 4 ay keçməlidir ki ya yandırarlar və yaxud da yağış yağar, pis günə çıxar otu. Mümkün deyil. Mümkün deyil. Yəni özünüzü təqdim edin. Yəni. Xurakət sakini Məstanlı Vurami. Eyni şeydir də, yəni dərdiniz hamı da eynidir. Bəli, yəni 98-ci ildə yəni torpaq paylanandan hamı elə bir ki mən onun yerindən, o onun yerindən yəni istifadə eləmiş olub bir-birimizin yerlərindən yəni keçə-keçə. Heç kim də heç kimin xətrinə deymir. İndi artıq hamı bağlar salıb, bağlar böyüdükcə yəni heç kim razı deyil. Yəni, mənim torpağımdan kombayn keçdi, traktor keçdi. Yəni ona görə indi bu problemlər çıxıb ortaya. Ki yəni mənim torpağımdan keçib kimsə gedə bilmir. Çünki mənim torpağımdan yer yoxdur. Yol yoxdur ki, mən qonşunu buraxım ki keç işvi gör o tərəfdə. Ha, indi qalmışıq bax, bütün bu boyda təsərrüfatı olan insanlar, yəni hamımız qalmışıq, yolumuz yox. Yəni bir dənə daş yoldan çıxıb bir dənə girən bu torpaqlara girən bir dənə yolumuz yoxdur. Heç bir xəritədə göstərilmir, heç bir qurum da yəni ki şikayəti dinləmir. Hə, olacaq nə vaxtsa. Nə vaxtsa gəlib baxılacaq. Yəni ki bugünkü gün qulluq eləyir. Yəni biz bunu eləyə bilmirik. Kimə şikayət eləməliyik? 30 ildə Qarabağ söhbəti gedir. İnşallah torpaqlarımız da götürüləndir. Məmur düşmənlərimiz üzərindən. Halbuki bizi arxada olan məmurlarımız bu yolumuzu bərpa edə bilmir. Deməli bu qədər adam qalıb öz torpağına gedə bilmir. Yol yoxdur. Bəli, bəli. Bugün mən öz sahəmə bir dərə hal-hazırda gübrə səpməliyəm, mənim yol yoxdur. Kimə deyim, kimə dərdimizi bilmirik. Qalmış qaba bilə. O deyir mənim yerimdən yol yoxdur, bu deyir mənim yerimdən yol yoxdur. Heç kəs deyir, keçmə qaraş yerimdən. İndi nə edək ki? Yəni, mən aldığım kübrəni nə eləməliyəm? Ya evdə qoymalıyam? Ya bu qalmış belə. Bağıma peynə aparmalıyam. Baxa bilərsiniz, bugün yol yoxdur, bağıma peynə apara bilmirəm. Bağımı məsəl üçün gedib şumlatmalıyam, amma şumlata bilmirəm. Bugün hamısı qalmış belə. Yəni bizə bir çarə qılsın da. Yəni 98-ci ilə bu inələ kimsə deyir yol burdan var. Amma ki ortaya gətirib çıxır çıxan. Hər kəs o Samir mənim demiş ki, yəni onun bunun yerinə keçmişik, indi qalmışıq belə ki problem. Xahiş edirik, yəni bizə ya kömək eləsinlər, ya bizim yolumuzu bərpa eləsinlər. Bilək yəni yolumuz hardandır, oradan da davam edək. Deməli 98-ci ildən bu problemi yaşayırsınız. Yəqin ki bunu bu vaxtaya qədər bir neçə yerdə və yaxud nə bilim kimlərə demişsiniz də? Xaçmaz rayonu bir çox bir məhkəmə prosesi də baş verib. Demək olar ki orada müraciət etmişəm son vaxtda. Kənd Təsərrüfatı Nazirliyinə, Azər müəllimə. Oradan yəni ki daşınmaz əmlak rəsmi xidmətinə katastrdan yəni üzərimə qatı məktub gəlib ki, yəni ki bu işə yaxınlarda baxılacaq. Hələ gözləyirik ki baxılacaq, baxılmır. Yəni onlar baxılana qədər də bizim adlı torpaqlarımız məhv olmaq üzrədir. Onlar bu tərəf baxılana qədər biz onda heç yerə getməməli, oturmaq yerimiz. Yəni bağımıza ya baxmalıyıq, ya şuma etməliyik. Bələdiyyəviz nə deyir? Mən onu usta tapa bilmirəm. Bələ bəlkə siz görürsünüz.
Belediyemiz işin, belediyemiz deyik gitsin. Belediyemiz yani ki məhkəməyə şikayet edin. Yani ki məhkəmə baxa bilərsiniz şikayetinizə. Biz de ki yine torpağı götürmüşük ki bundan sonra yani minlərlə pul xərcləməliyik ki bizi yolumuzu versinlər. Yani ki böyle belə etsə ümumiyyətlə verməyərdilər bu torpağı. Vermirsənsə yani ki mənim torpağım artıqsa kəs yani ki yol bərpa ilə də. Yani kimə neçə sot lazımdır və yaxud nə tərdir axı bu şikayet. Torpağı veriləndə yani ki ən azı yani ki yolun da bərpa eləməlidir. İlk növbədə yol olmalıdır. Yol olmalıdır ki yani ki bu kəndçi də təsərrüfatçıdır yani ki təsərrüfatla məşğul olsun. Yollarımız var bakın, yollarımıza bakan yok, gelmişti belediye gibi müsaade. Kent sakinleri hakikaten her kapıdan yani ki 20 maaştan, 20 maaştan yani pul yığılıb ki bu yollarımızı taşlayaq. Taşlayaq. Kendimizi yolların gördük. Yani ki bu işe bakmıyor. Yolu içinde olan su turbasını yani ki çıxartıp hansı bir yere satıp, bu belediyemiz satıp. Onu indi bugünkü günden suyu bırakmalıyıq biz. Kimisə heyətinə gedir. Yani buradan çıxandan sonra yenə də yani canlı yani çəkilişlə yani gedə bilərik. Çünki bələdiyyəmiz ümumiyyətlə heç bir problemimizi dinləmir. Ümumiyyətlə heç vaxt gəlib kənddə bir sorğu keçirməyib ki, ay cəmaat, ay millət, hansı problemimiz var? Dərdiniz nədir? Axır biz demirik ki, 100% hər problemimizi bələdiyyə həll eləməlidir. Axır hardasa. Hər halda bilməlidir də. İldə bir dənə problemimizi, iki dənə problemimizi həll elə də. Yani bu yol, o boyda yolumuz var. Yani ki, bura ildə bir maşın daş tökülmür. Gözləyir 20 ildən sonra, təmiz bataqlıq olandan sonra cəmaat yani yığışsın, bu da bir 5 kamaza, bu da köməkli eləsin. Yani bu qaydada biz yollarımızı daşlayırıq. Yani cəmaatın öz pulunu, öz cibinin vəsaitinin sayəsində. Yollarımızı bərparlayır. Hə, indi kanallardır, təmizlənmişik, yani ki cəmaatlığa, yani təmizlənmişik. Amma su turbasının oradan hansı ki hemen o qol dənizə tökürdü o suyu. Nə var, nə var, 1-2-3 il gəlmədi, yani quraqlıq getdi. Yani bələdiyyə də heç vaxtı yani bir gəlib şey eləmir ki, bu su cəmaat yani burada çətinlik çəkir sudan. Amma heç vaxtı gəlib maraqlanmayıb ki, bu su nəyə görə yoxdur. Yani mənbəsində nə problem var. Çünki gətirib tikiblər yuxarıda balıqçılıq. Balıqçılıq bu qədər təsarrufatı olan insan burada əziyyət çəkir. Yəni qış olanda da ki, o indi turbanı çıxartıb atıblar, biz dənizə suyu dənizə buraxa bilmirik. Bütün cəmaatın torpaqlarına gedir burada su. Neçə dəfələrlə də getmişik bələdiyyə, özünə də şikayətləmişik ki, o turbanı bərpa ilə gətir, iləyəcəm deyir, iləmir. İndi də kanalları təmizləmişik. Biz yəni ki, suyu buraxacaq, amma sonda nə olacaq, o su kimi evinin altına gedəcək, kimi sahəsinə gedəcək, biz onu bilmirik. Çünki gəlib nəzarət eləyən yoxdur. Bələdiyyəyə də xəbərdarlıq eləmişik. Ki biz kanalları təmizləmişik. Gəlin deyir amma gəlmir, yaxına gəlmir. Kanalları da təmizləmək yəni ki hansı bir qurum tərəfindən və yaxud da bələdiyyə tərəfindən görünmür. Şəxsən yəni ki kənd sakinləri tərəfindən üz büdcəsinə başa gəlir. Qardaş, ümumiyyətlə 5 dənə kənddən bu kəndə baxılmır. 5 dənə kəndi 4 kəndə ürüş yeri var, bizim ürüş yeri yoxdur. Bələdiyyənin ürüş yeri yoxdur. Necə olmayıb yoxsa ümumiyyətlə yoxdur? Yox, bugün gündə də yoxdur. Yəni ümumiyyətlə belə baxanda yəni bizim kəndə baxılmır. Amma kənd öz hesabına nəsə eləyir. Yol çəkir, stadion düzəldir, amma öz hesabına. Hətta stadionun ətrafında bir başa, bəli. Yəni ətrafında bir başa, yəni ki, ansa bir kimsə yəni ki, satqaya qoyur. Olmaz, olmaz, belə şey olmaz vallahi. Baxın dostlar, Xaçmazın Xuray kəndi. Bizim Cənab Prezidentin tapşırığı var. Hər bir dəfə biz çıxışına qulaq asırıq. Hər bir qorum, bələdiyyə, icra hakimiyyəti hər kəsin qapısını döyməlidir, yəni gəzməlidir deyir, amma bizdə yoxdur. Cənab Prezidentimiz bizim özü şəxsən öz ən aşağı, ən kasıb bir tələbənin yəni köməyə eləyirsə, deməli bunlar niyə eləmirlər bizə? Niyə baxmırlar ki bizə? Yəni əgər bələdiyyə yoxdursa, gəl elə biz öz kəndimiz öz hesabımıza eləyək da neysə. Yəni heç bir qarşılama olmaz. Bugün dövlətə, dövlət xərclərini ödəyirik. Hər bir şeyə baxırıq, eləyirik, amma ki, gəl bizə baxanıq. Baxın dostlar, belə bir əcaib olay baş verib burada ki, 98-ci ildən bu tərəfə bu adamlar öz yerlərinə, bu boyda sahələr, yol yoxdur. İndi biz düzdür, bir belə bu kolsun içindən bir yer tapıb gəlmişik, baxın. Sual verməyim ki, haradan gəlmişsiniz.
Ağam kolluğun içiyle bir tərviz gəlmiş, yalnızca cəmat özü öz yerinə gələ bilmir. Bu boyda kənd. Bələdiyyəsini tapa bilmir. Bələdiyyəni tapsa da bələdiyyədə heç nə gəlir deyir, məhkəməyə verir. Bu cəmat qalıb belə bir vəziyyətdə. Və sonra da danışanda deyirlər ki, xalqın yanında yox. Baxın, xalq meşənin ortasında yolsuz, içsiz qalıb.